Günlər əvvəl orbitə çıxarıldıqdan sonra idarədən çıxan Çin raketi bu səhər Hind okeanına düşüb. Bu barədə TRT Haber məlumat yayıb. Qeyd edək ki, Çinin kosmik stansiyasına 29 aprel tarixində göndərilən ilk modul daşıyan raket işə salındıqdan sonra idarə etmədən çıxmışdır. Günlərdir nəfəslər tutulurdu. Raketin hara düşəcəyi maraq mövzusu idi. Yer ətrafında dövrə vuran, tonlarla çəkisi olan və idarə etmədən çıxan raket sonunda Hind okeanına düşdü. Çinin kosmik stansiyasının inşası üçün atılan raketin 22 ton çəkisi var idi. Raket qırıntılarının yaşayış məntəqələrinə düşmə ehtimalı bütün dünyada narahatlığa səbəb olurdu. Bu səbəbdən də raketin hara düşəcəyi maraq mövzusunda idi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu may ayı üzrə pensiyaların ödənişini qarşıdan gələn Ramazan bayramı ilə qədər vaxtından əvvəl başa çatdırıb. Bu barədə nazirlikdən bildirilib. Güzəşli şərtlərlə pensiya hüququna malik şəxslər də daxil olmaqla Respublika üzrə bütün pensiyaların ödənişi tam yekunlaşıb. Vətəndaşlar pensiyalarını onlara verilmiş kartlar vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Həmçinin Prezident İlham Əliyevin 29 aprel 2020-ci il tarixli sərəncamının icrası olaraq 2-ci Dünya Müharibəsində qələbənin 75-ci il dönümü ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həmin müharibənin iştirakçılarının 256 nəfərin hər birinə 1500 manat məbləğində bir dəfəlik maddi yardım maliyyələşdirməsi artıq təmin olunub. Sərəncam əsasən, həmçinin 2-ci Dünya Müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarından, həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərdən və 2-ci Dünya Müharibəsi illərində döyüş cəbhələrinin arxa idutları, yaxud döyüşən donanmaların əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafiyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin işçilərindən, Leningrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döyüş nişanı ilə təltif edilmiş şəxslərdən, Leningrad şəhərinin mühasirəsi iştirakçılarından ibarət 7126 nəfərin hər birinə isə 750 manat məbləğində bir dəfəlik maddi yardım ödənişi həyata keçirilib. Bir dəfəlik maddi yardım vəsaitləri həmin vətəndaşların pensiya üzrə plastik kart hesablarına köçürülüb. Sərəncamın icrası olaraq ümumilikdə 7382 nəfər bir dəfəlik maddi yardım ödənişi alıbdır. Xatırladaq ki, 2-ci Dünya Müharibəsi iştirakçılarına və digər şəxslərə hər il qələbə günü ərəfəsində verilən bir dəfəlik maddi yardım məbləği mütəmadi artırılır. Bu istiqamətdə növbəti artım kimi ötən ilki ilə müqayisədə hazırda həmin şəxslər üçün nəzərdə tutulan bir dəfəlik yardım məbləği də 50% artırılıb. Noyabr 2020-ci ildə imzalanmış üst tərəfli bəyanata uyğun olaraq müvəqqəti olaraq Azərbaycan ərazisində yerləşdirilmiş Rusiya sülhməramlı qüvvələrinin Xankəndi şəhərində təntənəli sıra düzüşü planlaşdırılır. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Hər il olduğu kimi bu ildə ölkəmizdə 9 may qələbə günü münasibəti ilə müxtəlif tədbirlər keçiriləcək. Müdafiə Nazirliyinin tədbirlər planına uyğun olaraq hərbi hissələrdə, ali hərbi məktəblərdə görüşlər təşkil olunacaqdır. Türkiyə-Rusiya birgə monitoring mərkəzində xidmət göstərən bir qrup hərbiçi Müdafiə Nazirliyinin təşkilatçılığı ilə Beyləqan rayonunda 2-ci Dünya Müharibəsində iştirak etmiş və həlak olmuş şəxslərin xatirəsinə ucaldılmış abidə önünə əkil qoyulacaqlar deyə nazirlikdən məlumat verilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 1941-1945-ci illərdə 2-ci Dünya Müharibəsində iştirak etmiş şəxslərə, həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə bir dəfəlik maddi yardım verilməsi haqqında 29 aprel 2021-ci il tarixli sərəncamına əsasən həmin kateqoriyalardan olan şəxslərə bir dəfəlik maddi yardım ödənişi təmin edilib. Nazirlikdən bildirilib ki, ümumilikdə 5648 şəxsə bir dəfəlik maddi yardım verilib. Onlardan 2-ci Dünya Müharibəsi iştirakçıları olan 159 şəxsin hər birinə 1500 manat məbləğində bir dəfəlik maddi yardım ödənilib. 2-ci Dünya Müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarından həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərdən 2-ci Dünya Müharibəsi illərində döyüş cəbhələrinin arxa hüdudları, yaxud döyüşən donanmaların əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafiyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin içərilərindən 2-ci Dünya Müharibəsi dövründə Leningrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döyüş nişanı ilə təltif edilmiş şəxslərdən, habelə Leningrad şəhərinin mühasirəsi iştirakçılarından ibarət 5489 nəfərin hər biri isə 750 manat məbləğində bir dəfəlik maddi yardımla təmin olunub.
Prezident İlham Əliyev Şuşa şəhərində istilik təchizatı sisteminin layihələndirilməsi, tikintisi və quraşdırılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamla Şuşa şəhərində növbəti istilik mövsümündə 31 binanın isitmə və isti su ilə təmin edilməsi üçün qazanxanaların bina daxili sistemlərinin layihələndirilməsi, tikintisi və quraşdırılması məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Prezidentin Ehtiyat Fondundan Azər istilik təchizata ilkin olaraq 1 milyon manat vəsait ayrılıb. Ötən gün Azərsu Açıq Səhmdar Cəmiyyətinin təşkilatçılığı ilə bir qrup media nümayəndəsi Xocavənd rayonunun Hadrut qəsəbəsinə səfər edib. Publika.az xəbər verdi ki, səfərin məqsədi su təsərrüfatı ilə əlaqədar görülən işlərlə tanışlıq olub. Keçən il işğaldan azad edilən Hadrut qəsəbəsində olan hərbçilərimizin su təchizatında müəyyən problemlər yaranmışdı. Lakin ötən ilin 10 noyabr tarixində imzalanan üstərəfli sazişdən sonra Azərsu Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri ərazidəki vəziyyəti qiymətləndirmək üçün Hadruta ezam olunub. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayili media nümayəndələrinə məlumat verərək bildirib ki, Hadrut qəsəbəsinin suyu əsasən bulaqlar vasitəsilə təmin edilirdi. Bulaqlardan su gəlmədiyi üçün təhlükəsizlik məqsədi ilə ilkin olaraq generatorlar vasitəsilə artezian quyuları işə salındı. Bununla da Hadrutda olan şəxsi heyətin su təchizatı təmin edildi. O qeyd edib ki, daha sonra Müdafiə Nazirliyinin xüsusi nümayəndələri ilə birlikdə mənbəyə baxış keçirilib və orada təmizləmə işləri aparılıb. Anbarlar əlaqələndirilib, su nümunələrə götürülərək yoxlanılıb. Bundan sonra Hadrut qəsəbəsinin fasiləsi su təchizatı təmin edilib. Hazırda qəsəbədə olan hərbi hospital və mülki binalar Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən 24 saat fasiləsiz su ilə təmin olunur. Cəbrayıl, Füzuli, Zəngilan və Qubatlıda mövcud şəbəkələrin istismarı ilə bağlı fasiləsiz xidmət təşkil olunub. Ötən müddətdə biz Hadrutda su ilə bağlı 30-dan çox qəza aradan qaldırılıb. Yeni məskunlaşma olan və hərbçilərin yaşadığı binalarda təftiş aparılıb. Qış aylarında donmaların olmaması üçün tədbirlər görülüb deyə Anar Cəbrayıl əlavə edib. Daha sonra media nümayəndələri Hadrut qəsəbəsini içməli su ilə təmin edən əsas anbarla və anbarlarla suyun ötürüldüyü subartizan qulları ilə tanış olublar. İşğaldan azad olmuş ərazilərdə Azərsu Açıq Səhmdar Cəmiyyətinin işçi qrupunun rəhbəri Müşfiq Adıgözəl bildirib ki, Hadrut qəsəbəsində 5 su anbarı mövcuddur. Əsas su anbarından digər 4 su anbara su nəql olunur. Qəsəbə işğaldan azad edildikdən sonra təftiş olunub və mövcud su təchizatı sistemi tam istismar edilir. Hadrut qəsəbəsində əsas anbara 2 mənbədən su daxil olur. Bunlardan biri dağda bulaqlardan formalaşmış çay vasitəsilə su götürücü qurğuda 5,5 kilometrlik uzunluğunda 219 mm polad magistral su kəməri ilə suyu nəql edən mənbədir. Digər isə 2 ədəd su bartezian quyusudur. Bu quyular Hadrut qəsəbəsi daxilindədir. Bu quyulardan da əsas anbarlara su nəql edilir. Anbarlar qəsəbəni tam şəkildə su ilə təmin edir. Su təminatı ilə bağlı hansısa çətinlik yoxdur deyə işçi qrupunun rəhbəri vurğulayıb. Qeyd edək ki, hazırda Hadrut qəsəbəsində 2000-dən çox obyektin şəbəkədən su ilə təmini mümkündür. Xəbər verdiyimiz kimi Çinin kosmosa göndərdiyi Long March 5B adlanan 21 tonluq raket idarə etmədən çıxıb və qalıqlarının yer kürəsinə düşə biləcəyi, həmçinin çox sayda insanın ölümünə səbəb ola biləcəyi barədə beynəlxalq qurumlar tərəfindən xəbərdarlıq edilib. BBC xəbər verir ki, raketin qalıqlarının yer kürəsində düşə biləcəyi ərazilər açıqlanıb. Belə ki, Avropa Kosmik Agentliyi 21 tonluq raketin qalıqlarının 41-ci şimal və cənub paralellər arasında yerləşən ərazilərə düşə biləcəyini bəyan edib. Qeyd edək ki, Azərbaycan 44 və 52-ci dərəcə meridian, 38 və 42 dərəcə şimal paralelləri coğrafi koordinatlar arasında yerləşir. Bu isə deməkdir ki, sözü gedən raketin qalıqlarının düşə biləcəyi ərazilər arasında Azərbaycanda var. Xatırladaq ki, Çin Long March 5B adlanan 21 tonluq raketi aprelin 29-unda kosmosa göndərib. Mütəxəssislərin sözlərinə görə, idarə etmədən çıxan raketin böyük hissələri yaşayış yerlərinə düşsə, insan tələfatının sayı çox ola bilər.